Biz senden birbirimizi tanımaya da bilerdik Yaser. Onda sen de bu dünyaya gelmezdin. Beni de diğer iki bacım kimi defin elemeliydiler. Ama atam bunu eliye bilmedi. Bir neçə yüz il önce vəziyyət belə idi. Qız uşaqları dünyaya gələndə onu diri diri torpağa gömürdülər. Sonradan İslam dininin təməl prinsiplərindən biri də məhz bu oldu. Qızlara, qadınlara sayğı, sevgi, hörmətlə davranılsın. Onlar güclü ailə, ləyaqətli insan, aydın cəmiyyət qurulmasında müstəsna rol oynayacaq. İndi İranda hər şey ibtidaiyyə dönür. Bəlkə də bu İran üçün sonun başlanğıcı sayıla bilən hadisədir. Ölkədə məktəb, lise və ali təhsil ocaqlarında qız tələbə və şagird zəhərli qaz terroruna məruz qalır. Zəhərlənmə statistikası artıq 1500-ü keçir. Təkcə Ərdəbildə 7 məktəbdə 400 qız şagird zəhərlənib. Onu da qeyd eləyək ki, bu ərazilərdə yaşayanların və deməli həm də məktəblərdə təhsil alanların əksəriyyəti türk mənşəlidir. Zəhərlənən şagirdlərin valideynləri artıq etiraz aksiyalarına başlayıblar. Kərəc yaxınlığındakı qəsəbələrdən birində iki məktəbli qızın etirazlara görə həbs edilərkən ana fəryadı isə çox dəhşətlidir. Məktəblərdəki zəhərli terror nəticəsində artıq iki məktəbli qız, Sənaz Cəmşidi və Fatimə Rızayı həyatını itirib. Bu müstəqim terrorizm əktidir, terrorizm işidir bu. Yəni bir dövlət öz az yaşlı silahsız vətəndaşlarına kimyayı hücum eləyibdi, zəhirləmə hücumu eləyibdi. Və bu dünyanın hər tərəfində məhkum olunmalıdır. Heç kəs buna sakit durmamalıyıq biz, durmamalıdır. Dünyanın qulağına çatdırmalıyıq. Baş verənlərə etiraz edən gənc şagird qız isə İranın məktəblərindən birində asılmış dövlət bayrağını indirib. İran parlamentinin bir neçə üzvü zəhərlənmənin məqsəd yönlü həyata keçirildiyində israrlıdır. Parlamentin üzvü Şəhriyar Heydəri deyir ki, məktəblərdə təhlükəsizlik məmurları, yəni mühafizəçilər var. Bu halda zəhərlənmə halları necə baş verib sualı rəsmi cavablandırılmalıdır. Ümumi qənaət bundan ibarətdir ki, İranda bu tərz olaylarda rejim istədiyi zaman, hakimiyyət istədiyi zaman çox sürətli bir şəkildə sorumluları yaxalayır, cəzalandırır. Misal üçün elə bu son etirazlarda biz gördük ki, bəzi etirazçıları bir ay kimi qısa müddət içərisində bunlar tutuqladılar, necə deyərlər, məhkəməyə verdilər və hətta edam elədilər, astırlar. Baş verənlərə artıq beynəlxalq reaksiyalar da var. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin keçmiş sözçüsü Morgan Ortegas, Boko Haram qızlarının oxumasının qarşısını almaq üçün qaçırır. Taliban qadınların təhsil almasına mane olmaq üçün məktəbləri tamamilə bağlayır. İran isə qadınların güclənməsinin qarşısını almaq üçün onları öldürməyə hazırdır. Birləşmiş Millətlər Təşkilatının gender bərabərliyi və qadınların səlahiyyətlərinin artırılması institutu hardadır? Niyə susur? İttihamlara Birləşmiş Millətlər Təşkilatının cavabı gecikməyib. Təşkilatın bəyanatında bildirilir, sitat. İranın hakimiyyət orqanları bu işin araşdırılmasına başladıqlarını deyib, ancaq Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları üzrə Ali Komissarlığı israr edir ki, bu təhqiqat şəffaf olsun və nəticələr ictimaiyyət qarşısında açıqlansın, sitatın sonu. İran Təhsil Nazirliyi isə yerli mediyaya məktəblərdəki zəhərlənmə halları barədə məlumat yaymağı qadağan edib. Hadisələrlə bağlı məlumat yayan İranlı jurnalistlərdən biri artıq saxlanılıb. Jaləm Təlimova, ASTV Xəbər.